Büyük Türk Kurultayı ilk defa 1926 tarihinde Bakü'de geçirilmişti hepinizin bildiği gibi. Türkiye'nin Azerbaycan'daki fövqəladə və səlahiyyətli səfiri Erkan Özeral geri çağırılıb. Bu barədə Türkiyə Respublikasının rəsmi qəzetində məlumat dərc olunub. Bildirilib ki, 23, 24 və 25-ci dönemlerde Ədalət və İnkişaf Partiyasından millət vəkili olan Cahid Bağcı Türkiye'nin ölkəmizdəki yeni səfiri təyin olunub. Qərara əsasən Azərbaycanla yanaşı İtaliya, İraq, Hindistan, İspanya və Polşada daxil olmaqla ümumilikdə 10 ölkədə fəaliyyət göstərən Türkiye'nin fövqəladə və səlahiyyətli səfirləri geri çağırılıb. Sənəddə həmin ölkələrdəki səfirlərin yerinə təyinatların olduğu da qeyd olunub. Kamil Əmirli, Baku TV. Bakü'nün seçilmiş olmasından dolayı çok isabetli bir karar verildiğini özellikle belirtmek istiyorum.